İndi çox güman ki, indi bilmirəm ayın 3-ü olacaq, 5-i olacaq, bilmirəm. Onu biz qərar verəcəyik. Daha doğrusu sizin təkliflərinizlə əsasən qərar verəcəyik. İndi ayın 3-ü beynəlxalq əlillər günüdür. O günə salınacaq. Yoxsa o gün çox yaxındır, biraz geri salınacaq. Siz də təkliflərinizi tək mənə yox, Tural Sadıqlı qərar verir, mən qərar verirəm, Yeşad bəy qərar verir, Orxan, Süleyman, Madeyin Azərbaycan, Məhəmməd bəy qərar verir, Vidadi bəy. Bunların hamısı kimin nömrəsi var, əlaqə sağlasın. Məsləhət bilirik belə olsun, məsləhət bilirik belə olsun, xahiş edirik belə olsun və salam. Biz də iclasımızı sabah yox, bir sürü gün eləyək. Hamımız yığışacağıq ya Madeyin Azərbaycan kanalında, ya da Azad Söz kanalında. Bütün blogerlər yığışacaq. Hətta çox olacaq, yer çatmayacaq, girib çıxanlar olacaq. Orada səs vermə olacaq, yenə saatı təyin olunacaq, hansısa bir gün elan ediləcək. Elşad bəy, necədir vəziyyət? Növbəti mitingdən, daha doğrusu miting deməyək, cəmat qorxmasın, haqqını tələb et hərəkatından nə gözləyirsiniz? Nələr olacaq? Yoxsa İlham Əliyev qorxusundan doğrudan da Sahil Babayevi çıxartacaq ya öldürəcək? Yenə də bir 6 ay təzə nazir gələndə hamı bir 6 ay yatır axı bir ay. Bu nəsə eləyəcək? Bu yaxşı oğlandı. Bir 6 ay bir il söhbəti öldürürlər. Təzə nazir gəlsə, SBB sədri olaraq siz, yəni qulağınızı yapırdıb duracaq mı? Yoxsa elə təzə nazir elə girər, girməz biz davam eləyəcəyik mi yolumuza? Buyurun, SBB sədri demək çox böyük bir hərəkatın, birliyin sədri deməkdir, əziz həmvətənlərim. Buyurun, Elşad bəy. Təşəkkür edirəm Qabil bəy. İlk öncə bir daha sizi salamlayıram, bütün izləyiciləri salamlayıram, moderatorlara xüsusi salamlar. Deməli, bu son aksiya, bu tədbir haqqını tələb et, hansı ki qazilər, şəhid ailələri, deməli 200 mindən çox insanın pensiyası əlindən alınmışdı. Təəssüflər olsun ki, yəni 100, 200, 300 insan gəldi ora, çox az, az gəldi, çoxsunun qarşısını alıblar. Amma gedib ora çatanlar, haqq sözünü deyənlər, bir çoxları siyahıya alındı. Necə ki biz öncədən demişdik, Tural Sadıqlı, Məhəmməd Mirzəli, mən, elə siz özünüz, Süleyman bəy, Orxan bəy. Yəni necə demişdiksə elə oldu. Yəni ora gedib öndə olanlar, üzdə olanlar, hansı ki durmadan haqqını tələb edənlər öz haqqını bərpa elədi. Yəni siyahıya alınma oldu. Hətta biz Madenin Azərbaycanda Məhəmməd bəylə canlı yayında olanda orada bir xanım var idi, qara eynəkli, yəni orada danışırdı. Yəni həmin o xanım efirə zəng elədi və təşəkkürünü bildirdi ki, çox sağ olun ki, yəni bizə dəstək oldunuz, bizə yəni bu aksiya, bu tədbir haqqında bütün Azərbaycanı məlumatlandırdınız və biz ora getdik, bizim haqlarımız bərpa olundu. Bəli, bizi ora içəri aldılar, siyahıya götürdülər və söz verdilər ki, sizin haqlarınız bərpa olacaq. İndi əzizəm vətənlərim, baxın görün ki, necə bir Azərbaycan ölkəsi, necə bir ölkədə yaşayır Azərbaycanlılar? İndi təbii ki, biz Azərbaycandan kənardayıq, amma Azərbaycanda mən Elşad Məmmədov olaraq o şeyləri keçmişəm. Yəni mən prezident aparatının qarşısına yorğan döşək də atmışam, hələ əsəblərim pozulub ağzımı da tikmişəm, amma heç bir şeyə nail ola bilməmişəm. Bilirsiniz niyə? Çünki mən tək mübarizə aparırdım. Tək. Mən çoxlarına yaxınlaşdım, hansı ki MTK-lar tərəfindən yüzlərlə, minlərlə insanların haqları əllərindən aldım. Mən onlara dedim ki, gəlin birlikdə haqqımızı tələb eləyək. Çoxları qorxdular ki, yox bizi tutacaqlar, qohumum nə bilim müəllim, direktor işləyir, həkim işləyir, nə bacım filan yerdə katibə işləyir, bizi işdən də eləyəcəklər. Deməli, həm evləri, həm torpaqları əllərindən alır insanların, həm əlilikləri əlindən alır, həm qazilikləri, yəni insana insan kimi dəyər vermirlər və insanlar qorxurlar ki, mən bu haqqımı istəməyin dalıca getsəm, məni o birisi haqlardan deyirlər. Atamı işdən çıxardırlar, qardaşımı, nə bilim nə, Azərbaycanı, bax bu vəziyyətdə idarə edirlər. Və bundan da qurtulmanın bir yolu var. O insanlar ki, var ki, hələ onların qapıları döyülməyibdir. Övladları kiçikdir, o övladları gedib şəhid olmayıbdır. Allah heç kimə onu qismət eləməsin. Amma ki, mənim oğlum hələ balacadır, nəm 10 yaşı var, 12 yaşı var, nəm hələ mənim 18 yaşına çatacaq oğlum yoxdur, hələ mənə nə var? Bax, belə deyənlərə səslənirəm. Bu günləri o uşaq pulu görməyənlər, min bir əziyyətlə, o damxalarından çıxan övladlar, uşaqlar, hər birimizin övladlarımız. Yəni, mən özüm bir Azərbaycan ordusuna 4 il qulluq eləmiş şəxs kimidirəm. Qabil Məmmədov ömrünü orduya həsr eləyibdir. Bugün bizə vətən xain edirlər. Bilirsiniz niyə? Biz İlham Əliyevin maskasını zırırıq. Və keçən aksiya, tədbir,
onu göstərdi ki, Azərbaycanda nəinki sıradan bir vətəndaşına, hətta gözdən əliyil, şəhid ailələri, qazilərin belə pensiyaları kəsilibdir. Hansı ki orada birinci Qarabağ müharibəsində iştirakçısı olmuş bir bizim qardaşımız, qazi qardaşımız açıq qarını göstərir. Adamın bədəninin yarısı yoxdur, snayperlə vurublar. Görün şərəfsizlər nə deyir ki, sənin deyir əlin ayağın var, gözün görür. Gedib işləməlisən. Yaxşı, gedib işləməyə də bir iş olmalıdır. Azərbaycanda axı bu gün iş yoxdur. Harda işləyəcək? Bax, məsələn, sıradan bir Şəmsi Bayaqları zəng eləmişdim adına Azərbaycana. Hansı ki, məhz İnqilab TV-də biz onu canlı yayında göstərdik, ağzını tikdi. Çıxıb haqqını tələb edir. Bugün adam iş tapa bilmir işləməyə. 21 yaşında cavan oğlandır. Bugün Azərbaycanda Azərbaycan kişisinə, gəncinə iş var ki, gedib işləsin. İş deyirlər, adamı tutub o soxurlar, suroka gedir. Bunlar başqa iş bilmirlər. Ancaq iş odur ki, prokuror saxta bir qərar çıxardacaq, evindən nəşə narkotik çıxardacaqlar, tutacaqlar. Vəssalam, başqa bir iş yoxdur. Zavod var, qardaş, fabrik var. Harda işləsin bu hali? Azərbaycanın onsuz da 5 milyondan çoxsu Azərbaycanı tərk edib. 3 milyondan çox insanımız, vətəndaşımız bu günləri Moskvanın, Rusiyanın, nə bilim, Kamçatkanın, Sibirin, bayaqları biri zəng eləyib canlı efirə deyir ki, mən Kamçatkadan zəng eləyirəm, burada Azərbaycanlılar qar təmizləyir, zibil təmizləyirlər. Baxın, Azərbaycan kişiləri gedir rusların əlinin altında, yolda qar təmizləyib zibil təmizləyirlər. Və Azərbaycanı bugünə salan məhz heydərizm oldu. Heydər Əliyev və İlham Əliyev. Necə olur, bu Azərbaycan kişisi nəyə görə gedib? Əvvəl azərbaycanlılar gedərdi Moskvaya, biz uşaq olanda eşidirdik də. Çox üzr istəyirəm analardan, bazılardan. Həm əylənməyə, qızlar kef damaq üçün gedərdilər Moskvaya, yiyərdilər, içərdilər, gəzərdilər, gələrdilər. Həm bir həftəlik putyovkalardılar, gedərdilər istirahətə. Amma bu günləri Azərbaycan kişisi gedir Moskvada, nə bilim, Sibirdə, Kamçatkada qar təmizləməyə. Nəm haradasa bir laryokun dalında diyanıb, amanın dubinkasının altında, nəm min bir əziyyətlə evinə bitki çörək göndərmək. Amma bu günləri Azərbaycana kef çəkməyə gələnlər kimlərdir? Ərəblərdir. Bu günləri xaricilər gələr Azərbaycanda kef damaq çərsindədirlər. Niyə? Azərbaycanın bu hakimiyyət fahişəxanaya çevirdi. Və mən 3 gündür yox idim. Biraz da xəstələnmişəm, nasazlanmışam, üzrü sayın. Çox qala bilməyəcəm efirdə. Deməli, bildiyiniz kimi Məhəmməd Mirzəli gəlmişdi və Süleyman Süleymanlı mənim qonağım oldular. 2 gün Azərbaycan xalqına səslənirəm. Axırıncı dəfə nə vaxt gedib restoranda oturub çörək yemişsiniz? Axırıncı dəfə nə vaxt ailə uşaqlarınızı götürüb gedib bir əyləncə parkında əylənmişsiniz? Nə bilim, uşaqlarınızın istədiyi kimi karusellərə mindirmişsiniz? Nə vaxt olub? Olmuyor. Olmayacaqdı. Çünki bu günləri Azərbaycanlıları quru çörəyə möhtac qoyublar. O nə qədər ki Allah xeyir versin, mənim soğan çörəyim var, evimdə bitişə çörəyim var, şükür buna deyəcəksiniz. Bax, Əliyevlər, Paşayevlər, Rövnəklər, Bəylərlər, Kəmatəddinlər, Naxçıvan klanı, Yezidi Kürt klanı, Ermənistan klanı sizin sərvətinizi talan eləyəcək. Nə qədər ki şükür eləyəcəksiniz ki, şükür bu günümə. Qardaş, niyə bir məntiqlə düşünün də, bayaq Məhəmməddə də deyirəm, amma biz Santa Barbara danışmırıq burada. Biz burada Azərbaycan xalqı sizə görə danışırıq, gecə gündüz. Qabil, oturmuşuq çörək yürüyün, Məhəmməd, mən Süleyman, açırıq gün orta Qabil efirdə. Açırıq efiri Qabil efirdə. Xeyr ola, qardaşım, Qabil nə qədər danışır? Dəmirdəndir bu adam. Bu adamın bir xəstələnməyi var, Allah uzaq eləsin. Bu adamın nə bilim, hər bir hadisə baş gələ bilər də. Elə bir dənə sabah Qabil efiri bağlasa, sabahları Məhəmməd Mirzəli, Tural Sadıqlı, Elşad efirdə olmasa, nə olacaq halımız? Nəyə baxacaqsınız? Var başqa bir blogger, var həyatını ortaya qoyan adamlar? Yoxdur. Deməli, biz həyatımızı ortaya qoyacaq. Deməli, Məhəmməd Mirzəli gəlmişdi, burada qəşək videolar çəkdi, yəqin hər bir yüz gördünüz. Deməli, Mehriban Əliyeva, İlham Əliyevə qarşı burada möhtəşəm aksiyalar elədi. Bizə təhdidlər gəlir ki, sizi 9-unda futbola orada qanınıza qartan eləyəcəyik, atacaq, nə bilim, meydivizi, öldürəcəyik. Açıq aşkar bizi təhdidlər eləyirlər. Necə olur? Biz bu təhdidlərə baxaraq mübarizəmizi davam elətdiririk, neft gəlirlərimizdən haqlarımızı tələb eləyirik, Azərbaycanda uşaq pulu verilsin deyirik, Azərbaycanda debil prezident və onun ətrafı şəhid ailəsinə, qazisinə sahib çıxsın deyirik.
Biz Azərbaycanda pensiyalar bərpa olunsun deyirik. Niyə görə deyirik? Sizə görə deyirik də. Deyirik ki, biz burada görürük ki, insanlara insan kimi dəyər verilir. İstəyirik Azərbaycan xalqı da yaxşı yaşasın. Azərbaycan xalqı soğan çörəyi şükür eləməsin. Azərbaycanda da həkim sığortası olsun hər bir vətəndaşın. Yeganə ölkədir ki, Azərbaycanda uşaq pulu verilmir. Yeganə ölkədir ki, Azərbaycanda insanların həkim sığortası yoxdur. Yəqin ki, bizi Avropanın hər bir yanından izləyənlər də var. Amerikadan izləyən var. Nə bilim, İsraildən izləyən var. Qardaş, Türkiyənin özündə belə, İranın özündə belə həkim sığortası var. Həkim sığortası bilirsiniz nədir? İnsana dəyər vermək. Sabah Allah uzaq eləsin, birimizin bir xəstəviz olursa, gedirsiniz həkimə, həkim səni pulsuz maniyyə eləyir və sənə bir resept yazırsan, pulsuz gedib dərman alırsan. Bax, bu insana verilən dəyərdir. Azərbaycanda bugünə kimi o sistem işləyib, işləməyib. Bayaq mən Məhəmməd Mənefirində göstərdim. Yəni, özüm də biraz uşaqlar da biraz nasazlamışıq. Övladlarımı götürdüm, həkimə getdim, Qabil bəy. Siz daha Almanya'da yaşayırsınız, bilirsiniz. Getdim həkimə, termin aldım, yəni randevu götürsən, termin götürsən. Səhər zəng elədim ki, uşaqlar xəstədir. Bu koronaya görə də burada tez bazar adamı qəbul edirlər, test edirlər. Getdim həkimə, dedilər saat 3-də gələrsən. Oturdum uşaqları da, övladlarımı da mindirdim, maşına getdim ev həkimə, terminə. Getdim ev həkimi, salam, oturduq, qəşək gözlədik. Düz 3 tamamında bizi qəbul elədi ev həkimi. Girdim ev həkiminə, uşaqlarla bir yerdə demək, gülmək. Baxdı belə, uşaqları yoxladı, nə bilim, boğazlarına nə bilim, belə şey saldı, yoxladı, burunlarına nə bilim, nə, məni də, hər birimizi yoxladı, dedi, yox, korona marona yoxdur sizdə, amma şeydir, xəstəlikdir, yəni qripdir, yəni sinə baş tutulubdur. Nəticə etibarilə nə oldu, bilirsiniz, əzizən vətəndaşlarım, ev həkimi götürdü, hələ mən burada qaçqın həyatı yaşayıram. Götürdü, bir dənə resept yazdı, bax, resept, bu da dərmanlar, baxın sizə göstərirəm, bax, bir dənə dərman. Adlarını göstərməyim, sonra deyək ki, şey olur, şikayət oluna bilər. Bak, iki dənə dərman, görürsünüz butulkalarda, flaşkalarda, siroplardır içmək üçün. Hər uşağa bir dənə dərman yazdılar, hər uşağa bir dənə burun dərmanı yazdı, qolunu çəkdi, peçatını vurdu, aptek də düz şeyin yandı, həkimin yandı, ev həkimin yandı. Keçirsən yolun o yüzünə, kağızı verirsən ev həkiminin verdiyi kağızı, dərmanları alırsan, pulsuz, parasız. Çıxıb gəlirsən evivə. Amma bu günləri Azərbaycanda nədir? Ay, mənim övladım xəstə oldu. Hansı həkim yaxşıdır? A, filan həkim filan kəsin tanışıdır. Filan həkim yaxşıdır. Gedirsən o filan həkimin yanına. Osret, dava, qırğın. Mən qəşək çıxardırsan, buna pul verirsən. Sağ olar, mənim övladıma yaxşı bax. Daraq bu həkimin də rüşvətini verəndən sonra həkim də bir dənə özü boyda resept yazır. 50 dənə dərman. Hansı ki, burada adam xəstələnəndə ancaq sirop verir. Get sirop iç, vəssalam. Burada həkimə gedirsən, adama sistem vurmurlar. Burada həkimə gedirsən, nə bilim, 1000 dənə dərman yazmırlar. Sadə çaylar yazırlar ki, get bu çayı al, bu çayı içizdir övladıva. Və yaxud da ki, çoxlu meyvə yesin. Və salam. Azərbaycanda gedirsən, xəstələnəndə çıxardır bir dənə listəyini yazır. 20 dənə dərman adı ki, bunları almalısan. Özü də bu dərmanları hardan almalısan? Hə, 20 yanvarda filan aptek var. İminno, ged oradan al. Nəyə görə? Apteklə şərikinədir. Hamısı dələduz maşinlik, həkimə maşinlik, aptek işlədəni maşinlik, millət vəkili maşinlik, prezidenti maşinlik, nə bilim, bu hamısı maşinlikdir, qardaş. Yaşamırsınız orada, nə qədər deyək bunu, nə qədər danışaq, nə qədər misal seçək, nə qədər yoruluruq və biz eyni-eyni, mən özə qərarı almışam ki, artıq canlı yayımlara da çox çıxmayacaq. Adam danışır, əsəbləşir, danışır, nə qədər danışmalıyıq, qardaş. Biz nə günün ekranıdır bu. Hər gün eyni vaxta girib Qabil bəyə baxmalısınız ki, kimi zorladılar, kimi tutdular. Nə bilim, hansı millət vəkilinin neçə milyonluq şey mülkü çıxdı. Nə bilim, hansı vətən xaini çıxdı. Bu nə qədər olacaq belə? Mən nə vaxt ayılacaqsa ay millət. Və növbəti aksiya, növbəti tədbir haqqını tələb et tədbiri. 3 gündən, 2 gündən sonra yığışacı yox. Ya Azad Sözdə, ya elə İnqilab TV Azərbaycanda, ya Madin Azərbaycanda. Bütün blogerlər orada olacaq. Azad Sözün rəhbəri Tural Sadıqlı, Məhəmməd Mirzəli, Qabil Məmmədov, Süleyman Süleymanlı, Orxan Ağayev və mən. Xalqın tələbi ilə növbəti etiraz, yəni haqqını tələb elə aksiyasını, tədbirini təşkil eləyəcəyik. Necə ki, keçən dəfə təşkil elədi,
və hakimiyyət içərisində böyük çaxnaşmaya baş verdi bu. Ya Azərbaycan xalqı gördü ki, bu hakimiyyət öz qazisinə, öz pensiyasına, orada bir qadın var idi. Baxdız yəqin hər birimiz onun çıxışına. Deyir, mən tənha bir qadınam. Heç yerdə işləmirəm. Mənim pensiyamı kəsiblər. Tənha bir qadın, yaşlı pensiyası gedib nəylə yaşamalıdır? Yəni, bunlar üçün fərqi yoxdur. Yaşlısan, uşaqsan, cavansan, qazisən, şəhid ailəsisən. Artıq bu temanı da yığışdırmaq lazımdır. Şəhid ailəsinə baxmayan, qazisinə baxmayan. Ümumiyyətcə İlham Əliyev və onun məmurları, millət vəkilləri 10 milyon xalqın haqqını yiyirlər. Artıq zaman yetişibdir. 10 milyon xalqın haqqını tələb eləmək lazımdır. Bütöv Azərbaycanın haqqını tələb eləmək lazımdır. Azərbaycandan bugünləri 5 milyon didərgin düşmüş Azərbaycanın haqqını tələb eləmək lazımdır. Bugünləri Azərbaycanda yaşaya-yaşaya klanların evində xadiməsi işləyənlərin, bugünləri Azərbaycanda yaşaya-yaşaya taksi şoförlərinin, bugünləri Azərbaycanda yaşaya-yaşaya uşaq pulu ala bilməyənlərin, ümumi xalq Azərbaycan etiraza qalxmalıdır, qardaş. 3 nəfərlə, 5 nəfərlə olmur. Yenə deyirəm, mən tək etiraz eləyirdim, mənə eşidən olmadı. Amma gördünüz, təşkil elədik, etiraz necə ki, qazilər zəng elib bizdən xahiş elədilər ki, bunu çıxlandırın. Gördünüz necə insanların haqları bərpa olundu. Siz daha bura gəlməyin, siyahıya alıblar insanların haqları bərpa olundu.